Əsgəri bir Azərbaycanlı əsgər yoldaşım var idi. Ondan soruşdum ki, neçə qardaşım var? Dedi iki. Soruşdum, hansını çox istəyirsən? Dedi, balacanı. Dedim, niyə balacanı? Dedi ki, balaca yaxşı uşaqdır. Böyüyü nəyə lazımdır? Erməniyə oxşuyur, oğraşında biridir. Amma o əsgər yoldaşım bilmirdi ki, mən erməniyəm. Sonra ona dedim ki, xətrimə dəyirsən. Axı mən de erməniyəm. Dedi, ola bilsin sənin bir tərəfin bizdəndir, ata tərəfin zat. Hardasa sifətində kişilik yağır, az da olsa belə. Yəni, belə bir fikir söylədi o.